Gənclər və İdman Naziri Fərid Qayıbovun rəhbərliyi 7 nümayəndə heyəti 4-5 fevral tarixlərində Naxçıvan Muxtar Respublikasında səfərdə olub. Səfərin ilk günündə əvvəlcə Naxçıvan şəhərində ümumili lider Heydər Əliyevin abidəsi qarşısında gül qoyulub, əziz xatirəsi yad edilib. Sonra qonaqlar Heydər Əliyev muzeyində olublar. Burada Ulu Öndərin uşaqlıq və gənclik illərinə həsr olunmuş stendlərə, şəxsi əşyalarına, həyat və fəaliyyətini əks etdirən eksponatlara baxıblar. Daha sonra Nazir Fərid Qayıbov, Nazir müavinləri Mariana Vasilyeva, Fərhad Hacıyev, Azərbaycan Şahmat Federasiyasının prezidenti Mahir Məmmədov, vitse prezidenti, Naxçıvan Muxtar Respublikası Şahmat Federasiyasının sədri Seymur Talıbov, Azərbaycan Şahmat Federasiyasının baş katibi İlaha Qədimova Naxçıvan şəhərində keçirilən şahmat üzrə Azərbaycan çempionatının açılış mərasimində iştirak ediblər. Açılışdan sonra Naxçıvan Muxtar Respublikası Ali Məclisin sədri Vasif Talıbovla görüş olub. Görüş zamanı Naxçıvanın idman həyatı və gənclər siyasəti sahəsində görülən işlər müzakirə edilib. Səfərin ikinci günündə Fərid Qayıbov fəal gənclər və idman ictimaiyyəti nümayəndələri ilə görüşüb. Naxçıvan Universitetində keçirilən görüşdə Nazir müavinləri Mariana Vasilyeva, Fərhad Hacıyev, Naxçıvan Muxtar Respublikasının Gənclər və İdman Naziri Ramil Hazı, Naxçıvan Muxtar Respublikası Gənclər Fondunun icraçı direktoru Cəbi Quliyev də iştirak ediblər. Diskussiya xarakterli tədbirdə gənclərin sualları cavablandırılıb. İştirakçıların fikir və təklifləri dinlənilib, həmin mövzular və istiqamətlər üzrə müzakirələr aparılıb. Fərid Qayıbov səfər çərçivəsində Ağbulaq Xizək Mərkəzi, Naxçıvan Şahmat Mərkəzi, Naxçıvan Olimpiya İdman Kompleksi, Naxçıvan Muxtar Respublika Stadionu, Naxçıvan Şəhər Üzgüçülük Mərkəzi, Uşaq Gənclər İdman Məktəbi, Naxçıvan Gənclər Evi, Gənclər Mərkəzi, Şərur Olimpiya İdman Kompleksi və Uzunoba Təlim Məşq İdman Kompleksində olub, fəaliyyətləri ilə tanış olub. İdman qurğularında güləş, gimnastika, futbol, üzgüçülük və digər növlər üzrə bölmələrin məşq proseslərini izləyib. Yeniyetmə və gənc idmançılarla görüşüb, məşqçi mütəxəssislərlə fikir mübadiləsi aparıb.